Azərbaycan Dəmir Yolları Qafaza Səmirdar Zəhmətinin Səmirçin Daşıma Departamentinin bir sıra tədbirlər planına həyata keçirib. Bu yeniliklərdən biri də bilet kassalarına quraşdırılan poşter terminallarıdır. Belə ki, bu ilin martın 1-dən Bakı Səmirçin stansiyasında yeni sənədlərin dəyərinin plastik kartlardan istifadə etməklə bilet kassalarında quraşdırılmış poşter terminalları vasitəsilə nağdsız ödənişə tətbiq ediləcək. Bunu bu gün jurnalistlərə Dəmir Yolları Qafaza Səmirdar Zəhmətinin Səmirçin Daşıma Departamentinin rəis müavini Məddet Şixamirov Bakı Səmirçin stansiyasında let kaselləri ilə yeçün təlimlərində çıxışı zaman dedi. Diri yeri alandan sonra sistemlə danışır, sərnişin təqdim etdiyi istər müvəqqəti kas, istər viza kartı digər banklar vasitəsilə aparır. Onda da sərnişin heç bir naqdl ödemədən plastik kart vasitəsilə kasadan detallıdır. Rəis müavininin sözlərinə görə, bu yeniliyi tətbiq etmək istəyisiz məqsəd dəmir yolunda sərnişinə göstərilən xidmət mədəniyyətini yüksəltməsidir. O, nağdsız ödənişə həyata keçirmək üçün hazırlıq işlərinin artıq başa çatdığını və bilet kassellərinin texnoloji prosesi mənimsəməsi istiqamətində bir sıra tədbirlər həyata keçirildiyini bildirdi. Sərnişin nəqliyyat departamenti vasitəsilə gördən işlərin işlərim bu sahədə davam etdiriləcək. Maş eh, bu 1000 kart şirkət tərəfindən qurlaşdırılmış terminallar gələcəkdə Azərbaycanın digəşərlər və rayonlarda yerləşən dəmir yol stansiyalarında qurlaşdırılacaq. Qeyd etdiyim ötən müddət ərzində Azərbaycan Respublikasında dəmir yolu nəqliyyat sisteminin 2010-2014-cü illər inkişafına dair dövlət proqramının təsdiq edilməsi haqqında Səlencanın irəli gəlin vəzifələrin icra olunması istiqamətində bir sıra vacibliklər görülüb, digər cüzakirələr aparılıb. Ceyhun Eyvold Əzadə səsdir.